Günü uzadılmış qruplar valideynlərin müraciəti ilə maddi texniki bazası imkan verən məktəblərdə yaradılır. 20-25 nəfər şagirddən ibarət olaraq qruplar təşkil oluna bilər. Və günü uzadılmış qruplar əsasən ibtidai sinif şagirdləri üçün nəzərdə tutulur. Paralel siniflərin və yaxın siniflərin şagirdləri qruplaşdırıla bilər. Məktəbin maddi texniki bazası imkan verdikdə, əlavə sinif otağı olduqda yaranır belə qruplar və ora bu halda həmin ümumi təhsil müəssisəsində bir ştat və tərbiyəçi vəzifəsi yaranır. Gün uzadılmış qrupda şagirdlər məktəbin növbəliyindən asılı olaraq ya günün birinci hissəsi ya da günün ikinci hissəsi qalırlar dərsdən sonra yaxud dərsdən əvvəl burada uşaqlar dərs tapşırıqlarını yerinə yetirirlər. Qruplarda, kiçik qruplarda, cütlükdə öyrənmək bacarıqları inkişaf olunur onlarda. Tərbiyəçilər onlarla müxtəlif inkişaf etdirici oyunlar keçirirlər. Hər iki oyunların keçirilməsi vacibdir bu qruplarda. Gəzintilər, açıq havada olmaq, disputların keçirilməsi, uşaqların yaşlarına uyğun mütaliə saatları, bir sıra bu cür fəaliyyətlər nəzərdə tutulur.